Müdafiə Naziri Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti quru qoşunları komandanlığının yeni istifadəyə verilmiş bir neçə hərbi obyektində olub. Əvvəlcə ümumili lider Heydər Əliyevin hərbi hissənin ərazisində ucaldılan büstü önünə gül dəstələri düzülüb, Ulu Öndərin xatirəsi dərin ehtiramla yad edilib. Müdafiə Naziri quru qoşunları komandanlığının qərargah binasına baxış keçirib. Məruzə olunub ki, qərargahda müasir ümumqoşun döyüşü şəraitində hərbi əməliyyatların və qoşunların avtomatlaşdırılmış idarəetmə sistemləri üçün nəzərdə tutulmuş məntəqələr, həmçinin sinif və xidmət otaqları fəaliyyət göstərir. Sonra Müdafiə Naziri komandanlığının tərkibinə daxil olan idarələrin inzibati binalarında, həmçinin əsgər yataqxanası və atış şəhərciyində yaradılan şəraitlə tanış olub. Zakir Həsənov hərbi hissələrin şəxsi heyətinin sosial məişət və xidmət şəraitini daha da yaxşılaşdırılması üzrə müvafiq tapşırıqlar verib.